İlk Avropa oyunları Azərbaycanın tarixinə qızıl hərflərlə yazıldı. Bu tarixi yazanlara hamı bacardığı qədər dəstək olub. Biz isə Avropa oyunlarına dəstək dostluq qrupu yaratdıq. Bu sözləri Avropa oyunlarına dəstək dostluq qrupunun rəhbəri Fəzail Ağamalı söyləyib. Biz yığışdıq, qərara gəldi ki, belə bir dostluq qrupunu yaradaq. Və yaratdıq da və apel ayının 25-dən 28-nə qədər, iyun ayının 28-nə qədər bu dostluq qrupu 10 nəfərdən 30 minə çevrildi. Siz təsəvvür edin ki, nə dərəcədə bu dostluq qrupuna, dəstək dostluq qrupuna nə dərəcədə böyük dəstək verildi.